Gəldik mətbəxlə bağlı ən önəmli hissəyə. Əslində, mən bu videonu mətbəxim hazır olduqdan sonra öz mətbəximin önündə izahlı şəkildə göstərməyi planlayırdım. Amma işlər elə gətirdi ki, bir çoxunuz mənimlə eyni mərhələdəsiniz. Yəni, bu video sizə elə məhz indi lazımdır ki, bəzi səhvləri etməyəsiniz. Ona görə də qərar verdim. Mutfakçının showroomunda bu gözəl mətbəxin önündə sizə detallı məlumatlar verək və mənim yanımda Aytar xanım var, hansı ki, bizim mətbəxin dizaynını da o edib. Bu videonu çəkməkdə əsas məqsədimiz sizi doğru bilinən bəzi yanlışlardan qurtarmaqdır. Çünki hər kəs mətbəxini mütəxəssisə tapşıra bilmir. Ümumiyyətlə, çox insanlar ucuz olsun deyə bəzi sexlərdə ustalardan sifariş edirlər mətbəxi. Və bunun nəticəsində uyğun olmayan mətbəxlər hazır olur. Ümumiyyətlə, nəzərə alsaq ki, onsuz da çox insan öz üzərində işləməyi, yenilikləri izləməyi və onları tətbiq eləməyi çalışmır Azərbaycanda. Yekun olaraq biz ən çox istifadə etdiyimiz və bizə ən rahat olmalı olan məkanda narahat bir situasiyayla qarşılaşırıq. Nədir əsas məsələ? Mətbəx standartları, hansı ki, hamı fikirləşir ki, bir standart olmalıdır. Bu belə olmalıdır, deyirlər. Məsələn, biz də tikintidə müxtəlif ustalardan müxtəlif standartlar eşidirik. Sonra araşdıranda görürük ki, yox, belə deyil. Əslində, mətbəximiz bizim boyumuza uyğunlaşmalıdır və biz bugün sizə istəyirik bu barədə danışaq. Təbii ki, bir orantı var, nisbət. Hər şey də ona görə ayarlanır. Sizdəki mətbəxinizi biz sizin boyunuza görə ayarlamışıq. Alt dəzgah 97 santim olacaq. Siz bir mütəxəssisə müraciət etdikdə o dərhal sizin tələbləri bilir və o tələblərə uyğun sizə uyğunlaşdırılmış, yəni fərdi dizayn edilmiş bir şey təklif edir. Amma mütəxəssis deyilsə, bir standart var, hansı ki 86-92 arasında dəyişir, ortalama bu standart təklif olunur. Bəs siz öz boyunuza uyğun dəzgah ölçüsünü necə təyin edə bilərsiniz? Bəzən çünki dəzgah altdadırsa biz çox əyilməli oluruq və yaxud da dəzgah hündürdədirsə daha narahat olur, dirsəklərimizə yuxarı qatlayıb doğramalı oluruq və ideal dəzgah ölçüsünü qolunuzu qatlayıb, dəzgahın önündə durub bu məsafəni ölçə bilərsiniz. 10-15 cm arası məsafə varsa bu sizin üçün idealdır. Artıq o 5 cm-i də kim necə istəyir seçə bilər, hansı rahatdırsa. Beləcə, dəzgahın hündürlüyü sizə uyğun, yəni fərdi şəkildə təklif oluna bilir. Bəstə boysunuzsa daha alçaq olur, əksinə hündür boysunuzsa biraz daha hündürləşir və uyğunlaşdırılır məhz sizin özünüzə. Və hündürlükdən sonra gəldik dərinliyə. Dərinlik nə qədər olur? Standart olaraq deyilər adətən 60 cm. 60 cm olur, bəli. Amma bizdə elə deyil. Sizin mətbəxiniz hündür olduğuna görə, alt dəzgah hündür olduğuna görə 97 cm. Ona görə dərinlik, alt dəzgahın dərinliyi 65 cm olacaq. Amma bu dərinlik bəzən təmir vaxtı müştərilərin evində doğru olmayan bəzi səhvlər ki var. Məsələn, keramogranitı döşəməyə vurulan keramogranit 60 olduğu üçün onu heç kim kəsmir, elə o şəkildə də vurur. Ona görə məcbur o kafel görsənməməsi üçün, yəni məsələn, əgər bir döşəmə parketsə, onu bağlamaq üçün o zaman da onu dərin eləyə bilirik. Ümumiyyətlə, məsləhətdir ki, mətbəxin son görüntüsünü görmək, necə o, təmir daha sonra başlasın. Yəni, dizayn əslində daha əvvəl edilməlidir. Ümumiyyətlə, bütün evin dizaynı əvvəldən olunsa daha yaxşıdır ki, daha sonra təmir başlasın. O səhvlər yəni, yaşanmasın. İndi isə gəldik üst şkafların hündürlüyünə. İndi yaşadığım və hətta bundan qabaq yaşadığım evlərin hamısında fikir verdim ki, bu üst şkafların hündürlüyü narahatdır. Sanki belə bir qəribə bir narahatlıq var və biz bu məsafəni ölçəndə standart olaraq görürük ki, Azərbaycanda əksər hallarda bu məsafə, yəni dəzgahla üst şkafın altı arasında olan bu məsafə adətən standart 60 cm-lik götürür, hətta yaşadığım evdən birində 65 idi. Və bunun sayəsində üst şkaf daha da yuxarı qalxır. Amma bir az araşdırdım mən. Əslində, bu 45 və 60 arası dəyişə bilir. Hətta bəzi ölkələrdə 40-45 cm deyirlər. Yəni, bu məsafə daha da kiçilir. İndi bizim mətbəxtdə bu üst şkaflar olmadığı üçün mən bu dəfə bu barədə düşünməli deyiləm. Amma sizə tövsiyə edirəm ki, əgər mətbəxinizdə üst şkaflar varsa, mütləq onların ölçüsünə, o məsafəsinə özünüzə uyğun necə olmalıdırsa ona diqqət eləyəsiniz. Və bir də əsas siz boyunuz uca olduğuna rağmen siz istəmirsiniz ki, onlar 60 cm məsafədə olsun. Və indi
digər məsələ bunların dərinliyi nə qədər olmalıdır, Aytan xanım? Bunların dərinliyi də dəyişə bilir, təbii ki. Yenə də deyirəm, alt dəzgah 65 olduğu halda avtomatik bunun da dərinliyi dərinləşməlidir. Yəni 40 cm-a qədər ola bilir, 38-40 cm arası dəyişə bilir. Amma ki, normalda dərinliyi 60 cm olan dəzgahın üst dolabında dərinliyi 35-ə qədər olsa daha yaxşı olur. Diametri böyük tabaqlar yerləşə bilər. O qabaq idi, boş qaplarımız hamısı çox balaca idi. İndi diametri yəni 30-33 cm olan boş qaplar var. Amma ki, elə belə də, yəni onun dərinliyi ən az 27 olmalıdır. Mənə görə bir standart yoxdur. İnsan özü istədiyi kimi, evin ölçüsünə görə, orada sizdə belə deyək də, rigger ola bilər, kolon ola bilər. Hər şey yəni ki, ona görə dəyişir. Amma təbii ki, bu dərinlik əgər 65-cisə, üstdə də dolab olacaqsa, bu ən azından, yəni bu orantı burada artıq yəni istifadə olunmalıdır. Bu olmalıdır 38 cm olmasa. Amma yəni yenə də deyirəm, bir başqa bir alan, bunlar da hər şey standarta girir də bu, yəni ki, çanaqlar, plitələr, qaz plitələr. Yəni ona görə biz deyirik ki, 60-dan az olmur. Və mən istəyirəm biraz da alt şkafların dərinliyindən aşağı. Məsələn, mənim indiki mətbəximdə, indi istifadə etdiyim mətbəxdə alt gözləri, hansı ki biz alt gözlərin adətən nə qoyuruq? Qazan qoyuruq, tava qoyuruq və s. İki qazan, iki iri qazan bir gözə yerləşmir. Mən mütləq qazanlarımın yarısını bir gözə, o birisini isə başqa gözə yığıram. Çünki ikisi yan-yana bir yerdə yerləşmir. Və bunun üçün standartlar nədir? Məsəl üçün, orada eyni şəkildə tək-tək gözlərdir. Burada da standart yoxdur. Sizin yaşam tərzinizə bağlıdır. Nə cür yeməklər yeyirsiniz, nə cür tavalar istifadə edirsiniz. Ama ona görə bir minimum var. Bir minimum var. Yaxşı olar ki, alt belə deyək də, dolabın açılışı iki qapı, çip töv olsun. Bəs minimal olaraq nə olmalıdır ölçülərdə, alt şkaflarda, en? Enim, o, yəni 30-dan yuxarı olsa daha yaxşıdır. 30 zaten 30-dan və daha az olanlar kargoya girir. Hı-hı. Amma elə belə də təbii ki, ən azı 40 olmalıdır. Hı-hı. Qaz plitələri 60-lıq olduğuna görə ən azından yaxşı olar ki, onun altındakı siyirmə 70-dən daha böyük olsun. 70 və böyük. Tavaları yığa bilirsiniz. Bu sistemlər çox istifadəyə yararlıdır. 30-40 kilo yük daşıya bilir bundan. Və avtomatik bunların içində də biz tavaları və s. yığa bilirik rahatlıqla. Bəli, hər şeyləri yığa bilirsiniz. Boş qabınızı da yığa bilirsiniz, tavalarınızı da yığa bilirsiniz. Aytan xanım, bir də əsas məsələ panel şkaflar. Bu yaxınlarda bir neçə izləyicilə söhbət edərkən onlar dedilər ki, panel şkaflar istifadəyə yararlı deyil. Mən istəyirəm biz ondan danışaq. Nə deyə bilirik ki? Əksinə mən ən sevdiyim panel şkaflardır. Gəlin, mən sizə burada penalın funksionallığını göstərim. Mənə görə penallar çox daha kullanışlıdır, daha çox yer tutur, içim bölgüsü, dərinliyi. Baxın, burada belə yarım penal şkaflar var, dolaplar var. Elə bilirəm ki, bunlar da çox istifadəyə yararlıdır. Nəinki ensiz daş dolaplar. Belə, dostlar, istədiyik sizə ümumi bir məlumat verək. Əgər siz sifariş edirsinizsə, mətbəx planlaması edirsinizsə və bunu qeyri-mütəxəssis bir insan hazırlayacaqsa, sizin özünüzün mətbəxlə bağlı müəyyən bir fikirləriniz formalaşmış olsun və məhz o fikirlər əsasında sizə hansı mətbəx rahatdır, ölçülər nə olmalıdır, dərinlik necə olmalıdır, hündürlük necə olmalıdır, bunların hamısını özünüzə uyğunlaşdıra bilərsiniz. Mətbəx mənimlə gəlir ki, hər kəsə tam, məhz dizaynerlərin də əslində funksiyası budur. Onlar sizə uyğun mətbəx necə etsə, onu dizayn edirlər, hazırlayırlar. Əgər dizaynerlə işləməyəcəksinizsə, ustaya sifariş edəcəksinizsə də gərək həmin o dizaynerin bütün rolunu, məsuliyyətini siz öz üzərinizə götürəsiniz və özünüz hazırlayasınız dizaynı. Bu deyirəm, hər kəsin mətbəxi özünə rahat və uyğun olar. Sağ olun. Sağ olun.